Yol kənarında dayanaraq taksi gözləyən xanıma qarşı qeyri-etik hərəkətlər edən Toyota Prius sürücüsünün kimliyi müəyyən olunub. Bununla bağlı UXAZ-a Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis leytenantı Elbrus İbrahimov məlumat verib. O qeyd edib ki, görüntülərdəki sürücü 1988-ci il təvəllüdlü Tahir Yusifov müəyyən edilərək ərazi üzrə polis şöbəsinə aparılıb. Barəsində qanunla nəzərdə tutulan qaydada tədbir görülüb. Qeyd edək ki, ötən gün yol kənarında dayanaraq taksi gözləyən xanıma qarşı qeyri-etik hərəkətlər edən sürücü ilə bağlı sosial şəbəkədə video görüntü paylaşılmışdı.